Yeni il kolleksiyamızdan yine de böyle bir güzel bir koftayla karşınızdayız. Yine de trikotaj, kazeden, Swarovski kaşlarla böyle bir güzel koftamız var. Baxın, böyle rengarenk kaşlarda bu defa ve üzerinde böyle deyirdim iri güller. Baxın, böyle bir bayrama havalı güzel koftamız. Beyaz rengi ve karası da bir başka şahanedir. Baxın, böyle güzellik koyucumda. Zövqlü kolleksiya, ağını qara ətəklə, qarasında bir gözəl şalvarla, ölçü aralığı LXL, 2XL, 3XL və 4XL ölçülərdədir. Materiallar o qədər xoş toxunuşludur, yumuşaq, yun, trikotaj, belə bir gözəl koftalarımız gəlib. Əldə etməyə tələsin, hər birinizə məsləhətdir, buyurun gəlin, gözəlliklər sizlərin olsun. Hanımlar, daha sadə və daha elegant koftalar təqdim edəcəm sizə. Belə bir gözəl iki model, ikisi də bir-birindən gözəl, ikisi də fərqli. Biri gördüyünüz kimi qısa qol, yumru yaxa, trikotaj, önü belə bir vışıfqa çəkilərlə, qaşlarla və kürək dekorunda təqdim edim sizə. Bax, belə bir gözəl koftamız var. Həm veçerni stildə, həm gündəli şıq seçim edə bilərsiniz. Ətəkli şalvarla. Ölçü aralıqları LXL, 2XL, 3XL ölçülərdədir. Diğer modelimiz isə badalaska formasında gördüyünüz kimi hazırlanan trikotajdan sadə önü düz. Qollarında möhtəşəm işçilik var. Gəlin qollarını da sizə təqdim edim. İki qolun ikisi də baxın bu formada giyinilən zaman çox gözəl görünər deyə düşünürəm. Və buyurun gəlin Primerkaya hamınızı dəvət edirəm. Bu gözəlliklər limitli saydadır. Ölçü aralıqları rəqəmlə qeyd edim sizlər üçün 42 ölçüdən 52 ölçüyə qədərdir. Ən sevilən jaket jiletlərimiz yenidən gəldi xanımlar. Çox sağ ol istəklərinizlə bu modelləri sizlərə təqdim edirəm. Bugün gəlib, baxın belə bir gözəl yun trikotaj. Bax belə bir yundan hazırlanmış trikotaj. Gözəl qolsuz jiletlərdir. Bütün xanımlarımız sevə-sevə əldə etmişdi. Bitmişdi, yenə gəldi ölçülər. Birinci model bir saçı modeldir, qızılı qaşlarla. İkinci modelimiz də baxın belə bir damla qaşlarla. Baxın belə bir keyfiyyətli. İşçilikdə sizə modellər təqdim edirik. Ölçü aralıqları LXL, 2XL, 3XL və 4XL ölçülərdədir. Və növbəti model isə çəkili bir modeldir. Baxın, önündə belə bir gözəl çəkilər var. İpək saplarla gümüşü, boz tonlarda bir modeldir. Bu gözəllik ölçü aralıqlarını qeyd etdim. Zövqlə butikimizdən seçim edə bilərsiniz. Və növbəti model isə ən möhtəşəm modelimizdir bizim. Biraz daha uzun, cibli ve beli ipli və yaxada vışıfqa proşvalar. Bax, belə möhtəşəm bir modeldir. Çox sevilir bu tikimizdə. Ölçülər var. Bu dəfə ədəd sayı hamıya çatacaq, belə qeyd edim. Ölçülər isə xanımlar, 38 ölçüdən 50 ölçüyə qədərdir. Ətəklə, şalvarla, don üstündən, məclisə, işə, hər yerə bütün xanımlarımız sevə-sevə əldə edib. Sevilən butikdən gözəl geyimlər elə bizim sevimli xanımlarımız üçün təqdim etdim. Və elə günü sabah hamınızı bizə dəvət edirəm. Biraz tez gəlin ki, ölçüm bitdi deməyək.